Azal Bakı Naxçıvan Bakı marşrutu üzrə müntəzəm reyslərin sayını artıraraq gündə 10 dəfəyə çatdırıb. Lakin biz yaxşı bilirik ki, illərlə Azərbaycanın digər bölgələri ilə Naxçıvanı birləşdirən quru yol olub. Bəs bu yol olduğu halda hava yollarının istifadəyə zərurət niyə yaranır? Çünki Ordubad rayonunun Kotam kəndindən keçən və bir zamanlar bizi ölkəmizin digər bölgələrinə aparan bu yol artıq 30 ildən çoxdur ki, bağlıdır. Ermənistan Silahlı Qüvvələrinin 90-cı illərdə törətdiyi hadisələrdən sonra yol tamamilə bağlanıb və beləliklə Naxçıvan blokadaya düşüb. İndi dünyaya hay-həşir salan, Azərbaycanın güya bölgədə humanitar böhran yaratdığını iddia edən Ermənistandan soruşmaq lazımdır. Naxçıvanı hələ də blokadada saxlayan kimdir? Əlbəttə ki, üst tərəfli bəyanatda razılaşdırılmasına baxmayaraq, hələ də Zəngəzur dəhlizinin açılmasına maneələr törədən Ermənistan. Hay-həşir salmaqla deyil, bütün reallıqlar gün kimi aydındır. Həqiqətlər acıdır və avtomobil karvanı ilə qərb himayədarları qarşısında şou yaratmağa bənzəmir. Burada faktlar danışır. Bu, 31 il əvvəl insanları maneəsiz doğma yurda aparan yoldur. Ondan geriyə qalan isə qatarların iyisini, o taxtıq səsini özləmişəm. Buradan Ordubaddan çıxırdıq, çatırdıq Salam Məliyə. Bilirdim ki, ücə Salam Məli Ordubadın ərazisindən çıxdı, mehrini keçirdi, sonra Mincivan. Bu yollar mütləq açılmalıdır, bunun başqa yolu yoxdur. Bu yolların açılması zəruridir. Ordubadın Naxçıvan Muxtar Respublikasının qan damarları kəsilibdir bu yolların vasitəsilə. Mütləq bu qan damarlarını bərpa eləmək lazımdır. Bugün az qala bütün dünya Laçın yolunun güya bağlı olmasından danışır. Humanitar böhrandan dəm vurur. Nikol Paşinyan isə buna görə Azərbaycanı hətta soyqırım törətməkdə günahlandırır. Maraqlıdır. Bugün Xankəndindəki bir ovuc erməniyə görə səsini başına atanlar Naxçıvan blokadada qalanda haradaydılar? Belə çıxır, onların yaşamaq haqqı var, bizim yoxdur. Çox sayda əhalisi olan rayona təkcə hava yolundan ərzaq gətirilməsi mümkün deyildi və bu da biz yadımdadır ki, ərzaq qıtlığı yarandı. Əhalinin deyək ki, qidalanması çox pis idi. Bununla əlaqədə olaraq xəstəliklərin sayı çoxalırdı. Xəstəliklərin sayı çoxalması bizim Bakı ilə əlaqələrimizə də çox ciddi təsir eləmişdi. Çünki dəmir yolu işləmirdi, quru yolları blokadadaydı. Yalnız Muxtar Respublika təyyarələr gəlirdi. Həmin illərin qışı da soyuq olduğundan, dumanlı olduğundan bəzən təyyarə meydanına təyyarələr vaxtında yenə bilmirdi. Dünyanın ikiyüzlülüyü dəyişməz, Ermənistanın təxribatları isə sonsuzdur. Azərbaycanın oyun qurmağa çalışanlara ən yaxşı cavabı isə onları öz oyunları ilə məğlub etməkdir. Yol açıqdır, əziz humanistlər. Fidan Şakirqızı, İlham Vəliyev, Nicat Qasımov, Samir Mehdiyev, ASTV Xəbər.